8228 uğurlu SMS kampaniyası Azercell abunəçilərini sevindirməyə davam edir. Bu həftənin qalibləri də avtomobil qazanmağı arzulayırlar. Yani gözləmirdim, amma cavab gəldi ki, biz qalib, həftənin qalibi, ikinci qalibi seçilmişik. İnşallah buradan maşını udub getmək istəyirəm. Məqsədim Toyota Corolla'nı udmaqdır. İnşallah yəni ki, bəhrəsini göstərər. Maşın da kimə qismət olarsa Allah xeyrini versin. İnşallah Toyota Corolla'nın sahibi olsam, bu oyunu mən davam edəcəm. Arzumdur ki, hamı davam edəsin bu oyunda. Bir neçə şans SMS ilə qalib olmaq inanılmaz olsa da, mən burada iştirak edirəm ki, bu vaxtı göstərir ki, bu faktdır. Avtomobilin qalibini müəyyən etmək vaxtı gəldi. Bu həftə avtomobil Şəki sakini Mahir Ağabalıyevə qismət oldu. Şəki anadan olduğuma görə bunu yapışdıram Şəkiyə. Baxdım verilişə, Xəzər TV-də verilişə baxdım, gördüm yani orada həqiqətdir, uduş var. Mən də həmən dəqiqəsi SMS göndərdim və hal-hazırda da maşın qalibiyim. Bu xəbər Mahir Ağabalıyevin dost-tanışlarına da sürpriz oldu. Salam, maşın. Allah hamd olsun maşındır, Quran haqqı, bu dəqiqə maşın içindəyim. Toyota Corolla. Sağ ol, çox sağ ol qardaşım, Allah razı olsun.